Sadə düzəltmə və mürəkkəb. Thank you. Sadə düzəltmə və mürəkkəb. Sadə nə oldu, guys? Simple. Simple. Düzəltmə nə oldu? Derivative. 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 Və mürəkkəb nə oldu? Compound. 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 Okay. Perfect. Deməli, yəni məlumdur da bu hissələr. Yəni sadə bizdə nə işə yarayır? Bir çoxdan ibarətdir. Düzəltmələr şəkilci, mürəkkəblər iki və daha artıq sözdür. Ümidvaram ki, öyrənmişsiniz də o hansı şəkilcilərdir, istisnalarımız var. Onları öyrənmişsiniz, guys. Mən istəyirəm, yəni bu günlərimi bitirək deyə ona görə belə tərəsiz etmək istəyirəm. Bəli. Tamam o zaman. Gəlin belə eləyək də. Bizdən o son hissə qalmışdı. Bir dənə mənə remind edin. Ən axırıncı hansı hissəni keçmişdik? Bu arada remind sözü, guys, onu da deyim. Not kimi. Bəli. Xatırlatmaq. Məsələn, xatırlatmaq. Yəni, qayıdıb hər hansısa bir şəxs deyir ki, remind me, please. Xatırlat da mənə. Yəni, dünən, məsələn, nə keçmişdi, onu mənə remind elə mənasıdır. Tamam. Bunları növbət əlavə edəcək. Tamam. İndi mənə remind eləyin görək. Axırıncı keçdiyimiz, yəni ən axırıncı keçdiyimiz sənə idi? İsimlərin cəmlənməsidir, səhv etməmişəm. Bəli, isimlərin cəmlənməsidir. Və isimlərin cəmlənməsindən olan ən axırıncı hissəmiz iki hissəli isimlərdir, düzdürmü? Yes. Onlar həmişə cəm idi. Hansılar idi? Məsələn, bir ikisini deyin, mən davam edəcəm dərsən. Fish, swan, ship. Yox, iki hissəli. Sən dediklərin ship deyə fish, onları demək istəyirdin. Əsasən, normal işləmədim, olur. İki hissəli dediklərimdən, məsələn, bir dənə scissors deyim. Trousers, jeans. Əla, glasses. Spectacles, əla. Simmetriklərə deyirdiniz. Necə? Simmetrik. Bəli, simmetrik. İki hissəli isimlər gedir onlar bir növ. Yəni, biz onlara iki hissəli isimlər deyirik. Adlandırma belə gedir. Onlara da demişdik də, qayıs, onların təklə işlətmək üçün nə işlədirik? Scissors-ın qabanı nə atacaq? Fair of. Bəli, a pair of scissors. Mənası nə gəlir? Bir cüt qayçı. Bir cüt bəli, qayçı. Bəli, bir cüt qayçı. İndi isə qayçı, deməli, gəlirik hansı hissəmdə? Bizdə əsas lazım olan sonu S-lə bitən, amma tək sayılan sözlər var. Bunun elə bil bir növ anlayışını verim. Qaydanı deyirəm, bu 9-cu qaydamızdır, kəsən dərsin davamı. Sonu S-lə bitən, amma tək sayılan isimlər sonu S-lə bitir, amma təkdir. Tamam, bunlar hansılardır, qayıs? Birinci, bunlar da növbə-növ ayrılır. Deməli, sonu, baxın, sonu bu sözlə gördüsə, bu üç sözlə bitir. Bu sözlərin hamısı təkdədir. Buna misal üçün bir dənə deyə bilərik nəsə? Phonetics, lyrics. Ağlıma lyrics gəldi. Yaxud hə, sən deymiş phonetics. Əla. Deməli, sonunda icisi görürsə, bunlar bizdə təksimlər sayılır. Çünki phonetics nədir? Phonetikadır. Yəni, phonetikalar deyil ki, yəni phonetikadır. İkinci bir qaydamız. Sonu qoşa SS ilə bitir. Baxın. Sonu qoşa S ilə bitirsə, bütün sözlər, burada yəni istisna yoxdur ki, misal üçün, bu söz olarsa nə olsun, bu söz olarsa nə olsun, belə bir tema yoxdur. Yəni, burada hansı sözlər deyə bilərik? Məsələn, grass. Grass nədir, guys? Ot deməkdir, ot. Yaxud princess. Princess deyilir də belə. Princess nədir? Şahzadə. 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 Başqa bir şey də var. Bir də sonun S-lə bitən adam adları. S-lə bitir, adam adıdır. Artıq bunu yəni başa düşmək lazım ki, bu adam adıdır, yoxsa nədir, başa düşürüz o anından adam adı. Misal üçün, Thomas. Yəni, bu cəm deyib, Thomas, insan. Yaxud, Jones, belə yazdır. Və s. və ilaxır. Et cetera, guys, et cetera sözü ki, var bu söz. Və s. və ilaxır.
Dördüncü sözümü, dördüncü belə deyək, part ayırsaq, dördüncü hissəmiz. Bəzi sonu s-lə bitən sözlər. Misal üçün bunlara şey atacağım, example atacağım. Tutaq ki, bir dənəsini deyirəm. Campus deyirəm, guys. Baxın, campus. Məlumdur, yəni bu campus sözü, artıq yəni bu çox bəsit bir sözü. Campus nədir bizdə? Şəhərcilik. Düzdür mü? Bu təkdədir. Amma indi bir dənə bir şey atacağım. Deməli, news sözü var. Siz də guys, news sözü təkdədir. Xəbərlər deməkdir. Və sayılmayan isimdir. Sayılır, yəni bu təkdədir. Yəni bu nə sayılır? Tək sayılır. Tək sayılır, bəli. Yəni bu söz, belə deyək, bu aid deyil amma. Yəni news sözü, new, əslən new nədir, guys? New nədir burada? Yeni. Yeni, ay sonra. Yeni. Yeni sözündən news xəbər aldı. Düzdür mü? Xəbərlər də aldı, belə deyək. Amma bu sayılmır, ha. Yəni bu sayılmayan isimləri əzbərləyəndə, o uncountable isimlər ki var, onlar əzbərləmək məcburiyyətindədir. Hətta onları istəsəz tapıb göndərərəm şəklin. Kimlər ki bilmir. Yəni bu söz ki var, onun içərisindədir və bu sayılmır. Yəni bu ona aid deyil. Və indi bir dənə axırıncı hissəmiz qalıb. Bu bizim 9-cu bölüm partımız idi. Və bir dənə part qalıb. Nava Səhmət hamısı buradakı sözləri əvvələ, bir də qaydalara görə bilirsiniz, onları da deyiləm. Bir də deməli, qayıs, bizdə deməli, hansı hissə var? Nabat indi qoyun bir dənə qayıs, çatda mənə xəbər eləsin, silim yoxsa yox, ondan sonra siləcəm. Bizdə bir dənə də qalır axırıncı hissə, tamam silim. Bizdə qalır bir dənə də axırıncı hissə, yəni 10-cu partda, yəni artıq 9-u bitirdi, 10-cu hissə gəlir. 10-cu hissə nədir, qayıs? 10-cu hissə sayıla bilməyən isimlər ki var, sayıla bilməyən isimlər. Təkdə və cəmdə işlətmək üçün sabit bir birləşmələrdən istifadə olur. Deyərsiniz, bu sabit bir birləşmə nə deməkdir? Tutaq ki, qayıs, gedirik, belə deyək də, ingilislərdə ingilis anlamı ilə gedirik. Tutaq ki, gedirik marketə və sizə çörək lazımdır, amma bir dənə çörək lazım deyil. Yəni, gedib orada zaten əbrət isə sizə gülərlər. Yəni, düzdür, qramatik cəhətdən baxsalar da, yəni, ola bilər ki, orada da işlənir, deyə bilmərəm onu. Amma, yəni, bir qramatik cəhətdən anlayışı olan bir insanın yanında gedib əbrət desəz, təbii ki, gülərlər, çünki işlənməz o. Bəs yaxşı, deyərsiniz ki, bu necə işlənir? Aha, bax, bu vaxtı bizə lazım olan o dediyim sabit ki, birləşmələr var, onlardan istifadə olunur. Tamam, indi gəlin sabit birləşmələr nədir? Onlara bax. Deməli, onlar üçün bir dənə 10 yaradıram. Bizə lazım olan 10-cu hissə. Wait a second. I hope Tarana is here. Actually, is here. Okay, never mind. Deməli, bunu deyək, guys. Deməli, bizdə hansı sözlər var? Buna bir növ Azərbaycan dilində, əslində Azərbaycan dilində numerativ sözlər gedir də bunlar. Misal üçün, tikədir, parçadır, Azərbaycan dilində bildiyimiz numerativ sözlərdən deyirəm. Dilimdir, nə bilim, fincandır, bir kasadır, falan filan da bu sözlərdir, düzdür mü? Həmin indi onu mən burada yazmağa çalışacağım. Baxın, deməli, ancaq və ancaq çörəklə işlənən bizdə. Numerativ söz var, ingilis dilində, belə deyək. Kimsə bilir onu, guys. Numerativ sözdür və çörəklə işlənir. A loaf of bread. Necə? Bəli. A loaf of. A loaf of, bəli. A loaf of. Bəli. A loaf of bread. Bir dənə, yalnız bir dənə çörəyə deyək. Necə? Buxanka. Bəli, əslində buxankadır. O buxanka çörəkləri bundan deyək. A loaf of bread. Bəs yaxşı, indi qayıs, mən a loaf of bread-i dedim də, tamam, bu okeydir. Bəs yaxşı, mən gedib istəyirəm ki, bir buxanka yox, 5 buxanka alın. Necə olacaq onda? Five loaves of bread. Loaves. Deməli, mən sizə cəmlənməni öyrədəndə F-i gördünüzsə... F və ye çevirir, o da ye sağlamış. Bəli. Bu nə oldu, qayıs? 5 buxanka çörək. 5... Yəni, çörəyi sayılmır. Tamam, qoy sayılmasın. Yəni, sən alacaq ki, sənin çörəyin sayılmır o demək deyil ki, onu 5 dənəsini ala bilməyəsən. Amma 5 buxanka çörək artıq ala bildin. Bir saniyə. Guys, çox sorry.
Okey. Deməli nə oldu? Bu bir buxanka çörəyi oldu. Bir buxanka. Bu isə 5 buxanka. Okey. Başqaları da var. Yəni deməli bunlara indi başqa sözlər də var da. Məsələn a piece deyilir. A piece of. Bir parça. Bəli, bir tikə, parça. Daha sonra bizdə var. Məsələn buna uyğun bir example deyim. A piece of music. Nə deməkdir? Bir parça musiqi. Əla, gözəl. Misal üçün atdım, yəni istədiyiniz kimi işlədə bilərsiniz. Daha sonra bizdə nə var? Baxın, indi bunu yazacağam. Böyük ehtimal ki, bilirsiniz. A slice of, bir dilim. Aha. Bunu nə ilə işlədə bilərsən? Məsələn, mən cheese olar. Bir dilim pendir. Bəli, bir dilim pendir. Əla. Hətta qoyun elə example ilə qoyun ki, bir dilim. Bax, qaysı bunlar çox lazımlıdır. Ha. Bir dilim pendir. Qaysı buradan pendir sözünü də öyrənmiş olduq da, düzdürmü? Pendir cheese. Daha sonra nəyimiz var? Bizdə cup of var. Bir fincan. Bir fincan. Tea. A cup of tea. Hər kəsin bildiyi bəhdi. A cup of tea. Bir fincan çay. Yəni çay sayılmır. Sən necə deyirsən mənə 5 dənə çay ver. Mümkünatı yox. Daha sonra nəyimiz var? Cup of-dan sonra bottle of var. A bottle. A bottle of juice. Ola bilər. Ola bilər. Meyvə şirəsi də ola bilər. Milk yazıram mən. Bu arada səbirli ol. Juice-u əlavə eləyərik o sözlər sırasında. Ola bilər bilməyən var. Juice meyvə şirəsidir, guys. A bottle of milk nə deməkdir? Bir butulka. Bir butulka süt. Bəli. Qaysı sözləri tuta bilirik də, yəni milk sütdür, baxın, tea çaydır, gördünüz. A bottle of-dakı bir butulka demək. Daha sonra bizdə nə gəlir? Kasa sözümüz var. A bowl. A bowl of rice ola bilər. Rice, bəli. Bir kasa düyü. Bir kasa düyü. Rice düyüdür, guys. Və bir dənəsində yazın. Example olsun. A glass. A glass of. A glass of. Nə ola bilər? Water. Water. Perfect. A glass of water. Nə deməkdir mənası? Bir stəkan su. Bir stəkan su. Bəli. Yəni, guys, aydın oldu mu bu numaratik sözlərin mənası? Bunlar nə üçün istifadə olunur? Niyə? Yəni, nə lazımdır axı? A lot of bread dedik. Düzdürmü? A lot of, sorry. A lot of bread. Gördünüz, orada bir buxanka oldu. Və onu mən 5 loaves of bread dedim. Artıq o 5 buxanq oldu. Yəni, bu numerativ sözləri işlətməyin ətkin əsas səbəbi sayılmayan isimlərimiz ki var, uncountable nounlarımız ki var, onları müəyyən bir saya qaldırmaqdır. Yəni, gedib, nə bilim, bir kasa düyü alırsan, 5 kasasını ala biləsən, deyəsin. Yəni, kimisin, o belə. Gedib, deməyəsən ki, bir dənə düyü ver ya da something else. Okay, bu bizim guys. Bura kimi, yəni bu 10-cu hissəni ki tamamladıq. Bunlar artıq nə oldu? Noun-u. Ümumiyyətcə bu countable, uncountable hissəsi təmiz bitdi. İndi isə bizdə gəlir çıxır. Possessive. Yəni yəli qalın. Yəni bu artıq ismin... Hello, hello genre. Hello, how are you? Gecikdim çox sağ ol. Yaxşam. Çox keçmişsiniz dərs. Yox, o qədər də keçməyib. 15 dəqiqə falan. Problem deyil. YouTube-a zaten qoyulacaq, görəsən. No worries. Okay. Deməli, guys, bu hissələr aydındırsa, keçək pozitiv keysimizə. Zaten Zoom-un bir dənəsində yaratmaq məcburiyyət olacaq. Çünki, yəni, bu dərsdə bayağı vaxt itirdik. Ona görə mütləq sürətlə biri də yaranmalıdır. Tamam. Deməli, guys, başlayırıq yeni başlıqla. Oops, sorry. Buna başqa söz də deyirlər. Gəlin, onu da qeyd edeyim bura. Genitive case. Bəli, genitive case. Plus case. Mənası nə oldu, guys? Bunları mən belə yazdım. Yəlik hal. Yəlik hal. Oy, niyə belə oldu? Ha, okey.
Deməli, guys, burada yiyəlik, mənsubluq bildirən söz positive genitivdir. Case hal sözüdür. Case-i də buradan, yəni case anlaşıldı da, yəni case nə deməkdir? Sonra problem olmasın, deyirəm, belə göstərim. Okay. Davam edək. Deməli, bu bizim nəyimiz oldu? Yiyəlik halımız. İndi, guys, yiyəlik halın düzəlmə yollarına danışaq. Yəni, yiyəlik hal Azərbaycan dilində məlum olduğu kimi. Gəlin, belə başlayalım. Nəyəsə mənsubluq bildirir. Misal üçün, burada olan hər hansısa bir şəxsin adını seçirəm və qayıdıb deyirəm ki, onun nəyisə. Misal üçün deyirəm, Emma var, ən başda Emma görür. Deyirəm ki, Emmanın sumkası, Emmanın çantası, Emmanın kitabı, Emmanın qələmi. Və bunu mən necə deyəcəyəm? Onun üçün yəni yəlik hal istifadə olunur. Onu da düzəltməyin 3 variant var, 3 yolu var. Birinci hal, apostrof S. İkinci hal, yalnız apostrof. Və üçüncü hal, of söz önündə. Of hissəcəyik. Okey. İndi bunun bir növ belə deyək də, mən bir söz atım və sözə uyğun yazam. Misal üçün, bunların mən belə deyək də, bir rule yaradım. Rule, baxın qayıs, bu sözdə qeyd edəyim. Nava Sərmət olmasa bunları qeyd edəyərsən, rule qayda deməkdir qayıs. Positive case-i gəlin rule-la gedək. Deməli, bir dənə rule 1 yaradıram. Tamam. Rule qayda deməkdir. Deməli, qayda 1 qoyaq. Qaydamız nə olsun? Canlıdır isimimiz və təkdir. Onların yiyəlik halı qısa konkret olaraq apostrof S-lə yaradır. Yazıram bura. Canlı və tək isimlərin, yəni ikisi də olmalıdır. Ya. Canlı yaxud tək demirəm. Canlı və tək isimləri. Yəli halı necə düzəlir? Apostrof S-lə düzəlir. Yəni, bu bir hissəciklə düzəlir. Buna bir dənə example atıram. Okey. Buna bir dənə example atıram. Misal üçün, mənim bir pişiyim var və pişiyimin nəyi var? Gözü var. Cat's eye. Bəli, cat pişiyidir, guys. Ay gözdür. Uşaqlar, sözləri bilmədiyiniz təqdirdə. Zəhmət olmasa çataya, yaxud, yəni mən çatı görə bilmirəm, amma nabat oradadır, görür. Yəni, elə bir şey olduqda çatı həmən yazın, tamam mı? Cat's eye nə deməkdir? Pişiyin gözü. Yaxud, bir oğlan var, oğlanın kitabı var. Mən onun oğlanın kitabının olduğunu mənsubluğunu bildirməliyəm, axı. Mən deyə bilmirəm ki, boy, book ya da book, boy, belə bir şey deyə bilmirəm. Məcburiyyət nə indirəm? Məcburiyyət deyiləsində, yəni onun mənsubluğunu göstərəm. Boy, apostrof, s, book. Book. Bəli. Baxın, guys, dediyim iki şey ikisi ödənirmi? Bəli. Cat nədir? Canlıdır mı, cansızdır mı? Canlıdır. Tək isimdir mi? Bir dənə pişikdir də, düzdürmü? Bəli. Pişik təkdir və canlıdır. Oğlan təkdir və canlıdır. Canlı tək isimlərin yiyəlik halı mütləq surətdə apostrof S-lə düzələcək. Bu qayda birimizdir. İndi keçirəm qayda 2-yə. 10 dəqiqəmiz qalır, tamam. Zaten yaradacaq, yəni narad olmuyor. Rol 2 yazıram. Buna nəyi qoyuram? Qayıs, deməli, rol 2 ilə. İndi deyirəm ki, canlı cəm isimləri. Yaxşı, deməli, isimimiz canlıdır yenə və cəmdir. Bu vaxt nə olacaq? Bu vaxt isə konkret apostrofla düzəlir. S artırılmayacaq. Misal üçün, burada nə yazmışdım? Pişik. İndi istəyirəm ki, o pişiklər olsun. Pişiyin cəmi necə olur, qayıs? Cats olur da, düzdür mü? Cats. Aha, pişiklər, bu da göz. Pişiklər göz. Pişiklərin gözü necə olacaq? Cats eye. Aha. Cats eye. Yaxud oğlanların kitabları boy S var. Boydan sonra bir S var. Boys apostrof book. Aydındır. Yəni bu bir növ belə deyək. Speaking dərsləri keçiriləndə misal üçün uşaqlara onda deyilir ki, cats eye. Yəni bir vurğu ilə bildirə bilərsən ki, o yəli haldadır. Amma yəni belə ingiliscə bir danışdığın şəxsin, yəni ingiliscə əgər danışırsan sondan o, təbii ki, əgər ingiliscə bilirsən, mütləq sürətdə o səni anlayacaq. Yəni, ondan heç bir sürətdə narahat olmuyor. Tamam, keçirik nəyə? Necə? Bir sual verə bilərəm. Əlbəttə, buyur. Orada cats I yazmış, orada I S qəbul eləməməli idi, yoxsa cəm şəkəs? Pişiklərin gözləri düzdür. Yox, mən bu deyək odaqlandığım sizə buradır, bəli-bəli olur.
Çünkü pişiklerin bir gözü olmur da. Pişiklerin gözleri olur. Tamam. Daha sonra book'dur, books olacak. Bak, bu burada olacak. Sen düzülsün, bəli. Mən sadəcə bu, belə deyə, odaklandığım sizə yiyəli hal olduğuna görə daha çox, bura daha çox baxmadım. Sen düzdür, guys. Yani onun dediği sebebi siz nedir? Ben bunu size izleyeyim. Pişiğin iki gözü var mı? Bir pişiğin iki gözü var. Beş pişiğin axı iki gözü olmur. Artık o beş pişiğin 10 tane gözü olur. Ve artık o 10 gözü məcbursan ki, cəmliyəsən. Necə ki, məsələn, baxın, burada qeyd edeyim. Boy, düzdür. Oldu oğlanlar. Oğlanların, baxın bu ın şəkilsiz artık. Oğlanların kitabları. Aydındır, guys. Bu arada çok sağ ol. Nəzrin idi danışan? Bəli. Thank you, Nəzrin. Okay. Elə bir mexaniki səhvlər olanda qayıs deyin. Tamam. Daha sonra gəlir rule 3. Rule 3 nədir qayıs? İnsan adlarını yiyəli alır. Bunları mən özümdə düzəltmişəm. Yəni, mənə belə rahatdır deyə mən bu şəkildə rulları gedirəm. Deməli insan adlarını yiyəli alır. Qayıs, insan adlarının yiyəli yalı deyiləndə biziz nə alır? Nə başa düşülür? Nadirin kitabı, Nəzrinin sözləri, baxın bu anlayışdır. Bəs yaxşı, bunu necə yaradacaq? Baxın, qayıs, tutaq ki, kimi dediyim? Nəzrin dedim. Düzü mü? Və deyirəm ki, Nəzrinin nə isə, baba, burada nəsə var, something else da belə. Nəzrin, düzü mü? Baxın, təkdir və canlıdır. Apostrofes. Aydın oldu. Yəni, insan adlarının yeni al deyiləndə böyük bir şey ortaya çıxmır. Bir partlayış olmadı. Yox. Sadəcə canlıdır, bəli. Təkdədir, bəli. Sadəcə insan adı. Apostrof eski var ki. Nadi, məsələn, nəzriniz bu. Aydındır qayısı bu da. Bu bizim rule 3. Yəni, bu rulları kisəksə yaradıram. Həm, belə deyək, bölmə kimi edirəm. Məsələn, qabağımıza çıxdı ki, onun kitabı, tamam, bunu tapdınız. Bəs yaxşı insan adını yəliyi, onda donub qalmayasız deyə bölmüşəm bunları. Sonra gəlir bizdə nə? Rule 4. Bəs rule 4-ümüz nədir? Qayıs, soyadların yəliyalları da var. Onu məncə keçən dəfə cəmlənməsində demişdim. Düzdür mü? Baxın. Bəli, demişdim. Soyad, bax burada soyadını qeyd eləmədim. Nəsə, bu bildiniz də rule 4, qayıs, soyadlardır. Soyadların yəli ki. Aha. Keçən dəfə sizə məncə Browns demişdim, deyilə, yadındadırsa. Yoxsa Məmmədov. Nəzrin idi əsasından sonra. Anyway, misal üçün Brown deyirəm. The Browns. Bu nədir? Bu nə deməkdir, qayıs? Keçən dəfə bunu izah eləmişəm. The Browns nə deməkdir? Brownlar ailəsi. Bəli, Brownlar. Keçən dəfə Məmmədovlar idi, indi Brownlar olur. İndi mən deyirəm ki, Brownların, baxın, deməli bir ailə var, bu ailənin bir 5 dənə maşını var. Və mən qayıt edib deyirəm ki, Brownların maşını. Necə deyəcəyəm? Browns, apostrof, cars. Aydındır? Yəni, guys, the Browns nə deməkdir? Keçən dəfə izah eləmişim. Cəmlənmədir. Soyadların cəmlənməsidir. Düzdür mü? Bir ailə, bir toplum yaradıram da. Məmmədovlar ailəsi demişdim. Düzdür mü? Və Məmmədovlar ailəsinin maşını var. Eyni bir şeydir ya. İkinci qaydamız nə oldu, guys? Canlı cəmsinlərini yəli yalı necə düzəlir? Apostrof. Düzdür. Eyni bir şeydir. Canlıdır Brownlar. Bəli. Cəmdir. Bəli. Apostrof. Okay. Aydındır bura qədər. Rule 1, rule 2, rule 3, rule 4. Aydındır, guys? Yes. Yes, okay, perfect. Sual olduqca çata yazın. Yəni, çatı mən görməsəm də xəbər verəcək. Yəni. No worries ondan da. Başqa gəlir bizdənə. Bizdə gəlir, guys, bundan sonra rule 5. Rule 5-i mən ayırmışam. Keçən dəfə öyrətdiyim təki və cəmi eyni olanlar üçün. Təki və cəmi eyni olanlar hansılar idi? Qayıs, testis sayırdı, nə mən onu? Fish, ship, fish, ship, swine. Yeah. Deer, yeah. Fish, ship, swine. Əla. Deer, fish, ship, swine. Əla. Bunlar nə oldu, guys? Məlumdur da, yəni, deyək ki, ship, swine artıq sizdən keçmirəm, çünki o sözləri demişəm. İndi bizə lazım olan burada əsas bu sözlərin yəli hallarıdır. Deməli, guys, deyək ki, ship, swine canlıdır, əla. Bəs cəmdədir mi? Cəmdədir mi? Bəlli deyil.
təki də, cəmi də bunların eynidir. Bəs yaxşı, bunların yəli halı necə düzələcək? Qısa konkret olaraq təki və cəmi eyni olan sözlərin yəli halı mütləq surətdə apostrof s-lə düzələr. Aydındır, guys? Yes. Yes. İndi guys, bu dənə bir dənə example atacağım. Sadəcə bir dənə example atacağım. Many deers. Nə oldu bunun anlamı? Bir dənə bunun anlamı nəyi keçirəm? Çoxlu marallar. Çoxlu maralların nəyi ola bilər? Bir dənə atın. Ayaqları. Sözü dənə ayaqlar sözündə keçmişik. Fit. Da... Fit olacaq canım. Fit olacaq. Guys, fit sözü hansı sözüydü? İsimlərin cəmlədənə qayıtdı. Kökündən dəyişəm. Kökündən dəyişəm. Əla, əla, əhsən. Deməli, guys, nə oldu? Many deer's feet. Nə oldu? Çoxlu maralların ayaqları. Okey, bu 5-ci qaydamız. Vaxtı zəhmət olmasa remind edeyim mənə. Yəni, riskdən qırılmasın orada da. 2 dəqiqə qaldı. Hə, 2 dəqiqə, tamam. Geçdik neçə? Bu rule 5 idi, düzdür mü? Bizdə indi gəlir rule 6. Rul 6 da qəşəy qaydadır. Bunu mən ayırmışam rul 6-nı. Kökündən dəyişənləri yəli hallarını yalnız və ya... İnstraktorsun səssiz gəlmir. İnstraktor.